Aha. Neyse, izah olunmalı bir yer var mı Gayda'da? Başa düşmediğiniz bir yer. Müəllimə bir de o Gerund da orada participle de onlar necə düzəlir? Bir de onu başa sala bilərsiniz. Aha, to be ile düzelecek. Mastery'de daha doğrusu, infinitive'de. To be plus participle to. Infinitive yani mastery'in meçhul cüzü düzelecek. Gerund'un ise yazar infinitive. Gerund ise aynıcılı fiildi, düzdü. Biz onu düzelteceğiz being'le. Being üstte yine participle to. She expected to be selected. O seçilmeyi gözləyirdi. Burada ne olacak? To be selected, düzdü, meçhul növdü. Cümlenin esas seyri expected'di. Haberi daha doğrusu. To be selected. Bu da selected. Demeli to be infinitive'in meçhuludur. Demeli infinitive'in meçhulu to be ile düzelecek. ING ile mesela. She wanted being loved. Wanted yazmıyor. Wants yazar. O sevilmek isteyir. She wants being loved. Burada da biz ING'nin meçhulunu görürük. Aydın oldu. Bəli, çox sağ olun. Değmez. Başka uşaqlar var sorumuz qaydada. Yoxdursa keçək testlərə. Aha. Deməli, passiv testimizdə 40 dənə vermişdim. Eşidirəm, başlayın suallarınıza izah edeyim. Deməli, 40-a kimi vermişdim. Eşidirəm. Uşaqlar. Mehmet bir tane bir şey soruşsam onlar. Aha, eşidirəm. Mehmet bir tane cümle desem ona bakabilirsiniz. O nədir? Pasivi düzgün düzəlib yoksa yanlış? Eşidirəm. Çünkü bir tane test eləmişdim ama bilmirəm düzdü səhvdir. Mən bu variantı götürmüşdüm. I could deyim. Testdə də sualı. Həmin cümlə testdə var. Yok, bu testdə deyil. Ümumiyyətlə testdə var. Hə? Aha. Mən I could not. Could not. Aha. Sent. Aha. You and a mail. You and aha. You and a mail. aha. Because my computer. My computer Aha. Was being. was being Aha. Repaired. Repair, təmir etmə sözü. Təmir, aha təmir. Aha, Yani məçhuldur. bu düzdür. Yəni sən bu cümləni məçhul kimi götürə bilərsən. Niyə? Bax, I couldn't send Aha. mail. Mürəkkəb cümlədir. Deyir ki, mən sənə mail göndərə bilmərəm. Çünki mürəkkəb cümlədir. Artıq budaq cümləyə keçmişik. My computer was being repaired. Aha, mən orada bir siz nəyin arasında qaldım. Orada send'in yerine sent idi, ama mən bu variantı götürdüm. Send, məsdər vəziyyətindəki kimi. Həmimə T var idi. Burada sent heç vaxt yazıla bilməz. Modal fiil dərsində keçəcəyim. Modal fiildən sonra zaman tulsuz məsdər olar. Modal... Məsdər, hə, onda mən məyən düz götürmüşəm də send olmalıdır. Yəni belə də daha düzdür. Aha, hə, belə götürmüşəm. Burada da məçhul növümüz var. Budaq cümlədədir məçhul növ. Deyim, mən sənə nə bilməmişdim, çünki kompüterim təmir olunurdu. Məçhul növdür. Deməli, keçmiş davam edici zamanı məçhulu. Aha, mən başa düşdüm. Bir də mən belə bir şeydim. Qabaqda əgər could varsa, o keçmişə aid bir şeydir. Onun sonu has-lə düzələ bilər, məçhulu has, have ola bilər. Belə deyək, o cümlədən asılıdır. Yəni, ifadə etdiyi mənadan asılıdır. Adətən işlənmir. Budaq cümlə ilə baş cümlə zaman etibarilə eyni olmalıdır. Amma məsələn, baş verən hadisədir, indi ilə bağlıdırsa, bitmiş işlədə bilərsən. Ha, çünki mən bu testi yazanda həmin bu sualda has var idi. Has being var idi. Yox, yox, has been olsa, axı indi ilə aid deyil. Bu kod sənə göstərir ki, keçmişdədir. Keçmişdə, aha, başa düşdüm. Mən çox sağ verə bilməmişdim. Niyə? Çünki təmir olunurdu keçmişdə.
Məsələn, zaman budaq cümlələrində biz heç vaxt zamanlar fərqli ola bilməz. Yəni, məsələn, keçmişlə gələcək işlənməz, gələcəklə belə deyək, keçmişlə indiki bitmiş işlənməz. Amma Evet, başlamıştım. Çok sağ ol Memi. tamamlıq budaq cümləsidir. Bunlar da zamanla dəyişə bilər. Mənada nasıl olaraq. Tamam. Keçən testlere uşaqlar. Eşitirəm testlerdeki suallarınızı. On iki. 12'ye kadar var. 12 mi? Tamam, bakalım 12'ye. Aha. Deyir, passiv məçhul növdəki cümlələri müəyyən et. Birə baxaq. Were the rules of the game announced? Bu cümlə. Bir dəqiqə. Bu niyə səhvdir ki? Bu düz götürəcək də bunu. Were the rules of the game were announced? Bir düzdür, biri məçhul kimi götürəcəyik. The rules of the game were announced. İkiye bakalım. Was the town captured by enemy troops? Bu da meçhul növ kimi götüreceği. Üçe bakalım. Were the rules of the game announced in the contest interesting? Demişti cümlenin sonu sifat veya da əvəzliklə bitirse biz bu cümleleri götürmeyeceğiz meçhulda. Deyir, yarışmada elan edilen oyunun qaydaları maraqlı idi. İsmi xəbərli cümlədir. Deməli, üçü məçhulu götürə bilmərik. Dördə baxaq. Was the town captured by enemy troops in the north? Bu cümləni biz həm məçhul kimi yanaşa bilərik. Yadınızdası keçəndə sizə etmişdim. Həm də məlum növ kimi. Yəni, şimalda düşmən qoşunları tərəfindən şəhər işğal edilib. To be-nin forması sual cümlədir. Əvvəldə gəlib, mübtəda, sonra da əsas feil. Beşə baxaq. Were the enemy troops in the center of the town? Cümlənin təsdiqə çevir. The enemy troops were in the center of the town. Bu cümlədə məçhul növ yoxdur. Çünki to be-ni var, amma bəs əsas fiil var cümlədə ümumiyyətlə. Yəni participle to görürsən cümlədə yox. Deməli 5-i də biz məçhul növ kimi götürə bilmərik. Cavab olacaq 1, 2, 4, amma 1, 2, 4 yoxdur cavablarda. A var var D variantında. Aydın oldu. Uşaqlar sesim gelir size. Ben de geldim. Geldi. Tamam. Benim hangisi varyant oldu? D variantı. D'de 1, 2, 4 verilmeyip sizde. Bize 2 4'tü. Yok, 1, 2, 1 de düz olacak orada. Çok 1, sağ ol. 2, 4. Düzeldim işte. Bunu niye? Size düzeldim hiç olmaz. Tamam. Nöbeti sual. 18. 16. 16. Aha, yine meçhuldaki cümleler isteyir. He has bought a collection of stories by women writers. Cümlede, bak bitmiş zamanda, düzde has bought. Biz de biliriz, bitmiş zamanın strukturu nedir? Has, have, üste gele been, üstə gəlir participle to. Var həmin struktur burada. He has bought. Cümlə sadə bitmiş zaman. Bin yok. Been yoxdur, düzdür? Deməli getdi birinci. Aya baxaq. A collection of stories has been shown to us. Has been shown. Participle to'su da var. Deməli cümlə məchul növdədir. Deyir hekayələrin koleksiyonu bizə göstərildi. İkini götürdük. A collection da of'dan əvvəlki əsas sözdə collection olduğu üçün xəbərdə təkid oldu. Üçə baxaq. A collection of stories shown by the writer has interested us. Burada məçhul növ yoxdur. Burada shown feili sifətdir. Görürsünüz yenə bu struktur var cümlədə? Yoxdur. Deyir bizə göstərilən kolleksiya has interested us. Bizi maraqlandırdı. Has interested us. Cümle indiki bitmiş zamanda da orada shown görsüz to be'siz işlənib, been'siz işlənib. Feili sifətdir o. Yadınızda saxlayın. Participle to'lar. Tək başına işlənəndə feili sifət olurlar.
Dördə baxaq. The writing has shown us his collection. Yenə bitmiş zamandadır has shown. Məlum növdədir cümlə. Yazıcı bizə öz kolleksiyasını göstərdi. Beşə baxaq. We were shown a collection of stories. Keçmiş sayədə zamanda düzdür cümlə. Nəydi struktur? To be plus participle to. Yəni keçmişdə olduğu üçün to be was were. The we were shown bizə göstərildi. Kolleksiya bizə göstərildi. Bax birincidə 4-cü cümlədə 2 tamamlıqlı cümlədir. Daha doğrusu hansı idi bu? Aha, ikinci cümlədə. 2-də a collection of stories mübtəda eləyir. 5-də isə as var ya orada biz, bizə göstərir. Bizi tamamlıq eləyir. Yəni eyni cümlənin birində birinci tamamlıq, digərində ikinci tamamlıq mübtəda olub. Aydın oldu? Bəli, bəli. Aha. Sonra? Məndə 7-ci səhvdir. 8. 7, 8. 7-yə baxaq. Uşaqla belə şifahi deyəndə başa düşürsünüz, yoxsa yazım cümlələri? Əgər yazmağa ehtiyac varsa yazın. The game was won by our boys. Oyun bizim oğlanlar tərəfindən uduldu. To be plus participle to-dur. Düzdür, was won. Deməli, birinci cümlə məhçum növdədir. Mr. Johnson has been away since Tuesday. Uşaqlar, to be feili keçmişdə nə olur? Zamandan asılı olaraq was, were, are, is, düzdür. Participle to-su nədir bunun? Been-dir, düzdür. Əgər biz bitmiş zaman işlətsək, bu zaman nə olur? Has been olur, düzdür. Bu been, köməkçi been deyil. Əsas fail be-dir, olmaqdır. Aydındır. Has been olan cümləni biz götürüb məhsul götürə bilmərik. Aydındır. Məsələn, has been written olsa, özündən sonra fail gəlsə, artıq been köməkçi faildir. Və biz də məhsulu düzəldəndə been-dən istifadə edirik. Amma been tək başınadırsa, burada artıq əsas faildir been. Aydın oldu, olmaq faili. İndi bu cümlədə də deyir ki, Mr. Johnson ikinci gündən bəri has been away, çöldə idi. Orada been artıq əsas faildir və zamanda bitmiş zamandır. Məhsul yoxdur. Aydın oldu bu. Üçə baxa. The actor is very... Mən bəs üçüncü qeydməyir. Üçüncü də səhvdir də. The actor is very talented. Demişdi, to be plus sifət birləşmələri məhsul sayılmır. Deyir, aktyor çox bacarıq, qabiliyyətli idi. Məhsul növ yoxdur. Dördə baxa. Mənimdən sormuyorlar. İşləyirəm. Mən bu passive voice tərcümə ilə tutmaq olar cavabların. Tərcümə ilə tuta bilərsən. Amma ola bilər ki, səndə səhv verib. Məsələn, müftəda ilə uzlaşmır. Müftəda cəmdədir, tutaq ki, students deyir. Məhçul növü düzgün verir. Məsələn, students has been invited yazar. Tələbələr dəvət edilib, düzdür. Məhçul növü düzgündür. Amma axı, has olmaz, have olmalıdır. Məna ilə tuta bilərsiniz, amma strukturda düz olmalıdır axı, hər şey fikir verməliyik. Bilmem. Aha. Nəyə baxırdıq? Dördə. Arthur was taken to a large fortress. Arthur aparıldı. Was taken. Yenə to be plus participle to ifadəmiz. Deməli, dördü də biz məhsulunu götürəcəyik. The peoples have been busy. Bax, yenə. Have been busy. İndiki bitmiş zamanda olan cümlədir. Bir burada əsas feildir, olmaq feilidir. Özündən sonra participle to gəlir, yox. Deməli, əsas feildir burada. Məşğul idi. Şagirdlər uzun müddətdir ki, məşğul idilər. Deməli, 5-i də məhsul növ götürməyəcəyik. Cavab 1 və 4. Aydın oldu? Bəli. Tamam, növbəti sual. Bir də 8 demişdin. Bəli, bəli. Baxaq 8-ə. The letter written yesterday was important. Uşaqlar, mən sizə nə demişdim? Təsdiq cümlələrdə və məhsul növdə to be ilə participle to ayrılmayacaq. İstisna demişdim ki, əgər aralarda zaman zərfləri işlənərsə, onları istisna edirik. Məsələn, has already been taken. Tutaq ki, artıq götürülüb.
Already burada zaman zərfi kimidir. Arasında işlənəcək. Amma digər hallarda to be ilə participle to nasına heç bir isim başqa nitki səsi girə bilməz. Aydındır? Təsdiq cümlələrdən söhbət gedir. Bir də the letter written yesterday was important. Görsün to be ayrı yerdədir, participle to ayrı yerdədir. Düzdür? Burada written feili sifətdir. Dünən yazılmış məktub vacib idi. Tərcümə etsək, görürük ki, ismi xəbərli cümlədir. Deməli, məşğul ola bilməz. İkiyə baxaq. The novel was translated a month ago. To be plus participle to was translated. Deməli, məşğul növdür. Roman bir ay əvvəl tərcümə. İkinci düzdür. İki düzdür. Üç. Somebody had been here before we came. Yenə, bax, had been. Bindən sonra sən participle to görürsən, yox, deməli, əsas feildir. Biz gəlməmişdən əvvəl kimsə buradaymış. Yenə, ismi xəbərli cümlədir. Dördə baxaq. This matter was much spoken about. Bunu götürəcək məhsul növdür. Deyir, bu problem haqqında çox danışıldı. Was much spoken. Was much spoken. Baxın, bu da zərfdir. Miqdar zərfdir. Onda B. Araya da girib. Aha, B olacaq. Beşi izah edeyim yoxsa? Mən C yazmışdım. 2-3 yazmışdın. 3-ü da bildikdə niyə səhvdir? Bildiyi bəli. Had been here. Görsün, bindən sonra participle to yoxdur. Here gəlib, zərfdir. Burada idi. İsmi xəbərli cümlədir. Mənimdən sormayalar al. İstəyirəm. Bir söz deyim. Ancaq zaman zərfləri gələ bilər. Has been arasına. Has been yox. Ümumiyyətlə, bax, burada da was most spoken oldu. Düzdür, miqdar zərfidir. O da gəldi. Yəni, zərflər işlənə bilər aralarında. Bildim. Məsələn, is always deyə bilər. Məsələn, always, həmişə. İndiki zamanda arasına girə bilər to be ilə, participle to-nun. Amma başqa bu isimdir, başqa nitq hissələridir, əvəzlikdir. Bunlar girə bilməz. Söhbət gedir nəqli cümlələrdən. Eşdirəm növbəti sualınız. Məmə, 25-ə baxa bilərik. 25. Məmə, amma ki, ABC variantlarına baxmayaq. Eləcə, D ilə Y-yə baxaq. Mən D götürmüşəm, amma cavab deyirsən, Y çıxıb. That was the best film demonstrated. Bax, sənə nə dedim? To be ilə participle to ayrılmır. Burada demonstrated feili sifətdir. Deyir, bu nümayiş edilmiş ən yaxşı film idi. Cümlənin xəbəri ismi xəbərdir. Başa düşdüm mənim, onda götürülmür. Götürülməyəcək. Cavab orada olacaq ye. The doctor was sent for. Həkim göndərilib. Mənim 26-ya da baxaq da. 26-da hansı var bütün variantlar? Mən hə, 26-ya hamısına baxaq. Tamam, baxaq. Düzgün istəyir, baxaq. He was interrupted by the ringing of the phone. To be plus participle to. Interrupted bilirikdə nədir sözün kəsmək, kəsilmək? Hı? Deyir ki, telefonun zəngələnməsi ilə onun sözü kəsildi. He was interrupted. Məhçul növdə olan cümlədir. B-yə baxaq. Was the story told yesterday true? Məyə o getdi, onun saxırda sifət var. Aha. This was the best dinner served. Bax, 25-dəki cümlə kimi. To be ilə participle to-nun arasında, yəni was ilə served-ün arasında isim girib. Olmaz. Deyir ki, bu servis edilmiş ən yaxşı axşam yeməyi idi. Yenə ismi xəbərli cümlədir. In this shop, you can buy things made in different parts of the world. To be plus participle to strukturunu görürsəniz cümlədə. Bəlməmə. Bəli. Hardadır to be plus? Görürəm də. Ayəmə, yox, əmə. To be olsun, o struktur olsa elə məhçul olardı. Mən niyə bəl beyirəm ki? Yoxdur da. Bax, tərcümə. Yoxdur, əmə gördüm. Elə deyirəm ki, elə var. Olsa elə daha məhçul olardı. Neysə, əmə. Yoxdur, bax, M4-ü feili sifətdir, tək başına işlənim. Gəlmək. I found a flower never seen before. Ya, burada da yoxdur da. Yoxdur. Deməli, cavab oldu A variantı. A variantı.
Eşitirəm uşaqlar, növbəti sual. Testi suallarınızı deyin, test işləyəcəyik. 18-də baxa bilərik. 18? Bəli. Aha, baxaq A variantına. By whom deyirsə, deməli cümlənin hansı üzvünə sual vermişik? Tamamlığa düzdür, kim tərəfindən? Tamamlığa, aha. Tamamlığa sual verəndə cümlənin strukturu, cümlə quruluşu necə olur? Deməkdir, üstə gələk müddada, üstə gələk xəbər. Yəni əsas feyil. Düzdür? Sual veririk cümlə üzvlərinə. Struktur bu cür olacaq. Modal feil işlənsə də modal feil. Mübtəda və yaxud da mübtədanın təyininə sual veririk də. Nə olacaq? Birinci sual sözü, sual əvəzliyimiz. Üstə gələk köməkçi feil. Modal feil işlənibsə modal feil. Üstə gələk. Artıq bizim mübtədamız yoxdur. Düzdür araya qoymağa. Çünki mübtədaya sual vermişik. Və yaxud da mübtədanın təyininə sual vermişik. Üstə gələk əsas feil. İndi burada A-da nə səhv olar? Sıralama səhvdir. Düzdür. By whom was Oliver visited olmalıydı. A getdi. Who visited Oliver? Bu cümlədə məhsul var ümumiyyətlə? Yoxdur. Kim Oliver'i ziyarət edib? Düzdür. Mübtədaya sual verilib. Amma bu cümlə məhsul növdə, məlum növdədir. Baxaq. Who was Oliver visited by? Demişik. Cümlənin tamamlığına sual verəndə who ilə başlaya bilərik. Köməkçi feilimiz, müftədamız, feilimiz, sonda da mütləq şəkildə by. C variantı düzgün olacaq. Whom was Oliver visited? Heç başına kim tərəfindən hərəkət icra edilir deyirik. Nədən istifadə etməliyik həmişə? By-dan. Ya who yazıb? Ya da əvvəldə by whom yazmalıyıq. Getdi. Yerdə də eyni şəkildə. Aynə Y variantı da eynidir. Səhvdir. Aha. Növbəti sual. Mənə 28-ə baxa bilərik, amma aynə B-yə baxaq, qalanlarına baxmayaq. 28-ə. Sual cümləsini deyil, məhsula çevirmək lazımdır. What did they? Gəlin bu cümləni yazaq. What did they speak about at the conference? At the conference. Neyinirdik biz cümləni çevirəndə məhçula? Nəyi tapırdıq? Mehmet tamamlığı tapmalıyıq da məhçuldur. Tamamlığımız. What do they speak about at the conference? Deməli, bu cümlədə tamamlıq tapa bilmirik. Niyə? Çünki tamamlığa sual verib. Tərcümə eləyək. Bir konfransda onlar nə haqqında danışırdılar? Deməli, cümlənin tamamlığına sual verib. Əgər cümlənin tamamlığına sual veribsə, biz onu məhsula çevirəndə artıq nəyə sual vermiş olacaq? Mübtədaya. Mübtədaya. Yazırıq cümləni. What? Sual əvəzini həmişə dedik, birinci yazacaq. Düzdür. Ardınca nəyə? Mehmet did olduğu üçün keçmiş. Aha. Olur. What was? Köməkçi feil. Baxın uşaqlar, mübtədaya sual veririk. Sual əvəzini yazdıq. Köməkçi feilimiz did bizə görsədir, keçmişdi. Was. Feilimiz nədir? Speak. Spoken. What was spoken? Ardınca da feildən sonra görsünüz, söz ön işlənib. About. Yazırıq about. What was spoken about at the conference by them? İndi buna uyğun hansı cümlə düz olacaq variant? A variantı. Mənə bir dəqiqə bir şey sual verim de. Bu cümlədə hansı ki çevirməmişdi hələ ki? O cümlədə mübtədə Z idi, hə? Aha, Z idi. Tərcümə ilə onlar nə haqqında danışdılar? Ona görə biz məhçulda sual verəndə mübtədaya verdiyim üçün daha Z-yi oraya yazmırıq. Çünki biz əslində elə Z-yə sual veririk. Yox, Z-yə sual vermirik, Mədinə. Qulaq az. Yox, ikinci deyim, əmmə. İkinci də məhçula çevirəndə artıq mübtədaya sual veririk də.
Ona göre de bayzem yazabilir, yazmayabilir. Hareket kim tarafından icra olunur? Mesela variyatta yaz. Aha, başa düştüm, bildim ben. Baxın, burada verib tamamlığa sual, düzdü məlumda. Baxın, baxın cümlənin quruluşuna. Nə gəlib? Sual əvəzi. Köməkçi feil, mübtəda feil. Çünki burada mübtədaya yox. Tamamlığa sual verir. Biz de məşğul çevirəndə cümləni, ümumiyyətlə, nəqli cümlədə də, sual cümləsində də. Cümlənin tamamlığını eləyirik mübtəda. Burada da tamamlığımız qeyri-müəyyəndir, ona sual verib. Oldu mübtəda. Artıq mübtədaya sual verdik. Çünki qeyri-müəyyən olan mübtədadır. Mübtədaya sual verdiyimiz üçün də köməkçi feil, əsas feil digər cümlə özləri. Eşidirəm növbəti sualınız. Aydın oldu bu uşaqlar, silim. Sildim. Əlbəmi, aydındır. Mənə bir də 34-dən 35-ə baxaq da. 34-35. Mənə 32-də baxaq. Onu da bilmədim. Aha. How old? Yaş soruşanda to be-dən istifadə edirik də. Özündə sonra you gəlib. Deməli, cəm işlədəcəyi. How old were you və yaxud da are you? When this? Deməli, bax, when. Dedim zaman budaq cümlələrində zamanlar uymalıdır bir-biri ilə. Deyirsən, bu şəkil çəkiləndə neçə yaşım var idi? How old were you when this portrait was painted? Mən bilirsiniz nə düşündüm. Mən D variantı götürmüşəm, yəni özüm də götürmüşdüm. Mən bir şey başlamam. This portrait var ya, ondan sonra niyə, nədir şey gəlməlidir ki, nədir bu? Məçhul gəlməlidir ki. Bu cümlədə tərcümə mübtədadır this portrait. Portrait də cansız əşyadır. Öz-özünə bir hər hansı bir hərəkət icra eləyə bilər. Məsələn, sən orada yazacaqsın, when this portrait painted. Bu şəkil çəkir. Şəkil çəkir. Şəkil yox. Biraz olmadı. Düzdür, başa düşdüm. 34-də. He, who never, aha. Deyir, o kim ki heç vaxt hörmət etmir. Respect. Düzdür, təkil olacaq xəbərimiz. Çünki he-dən söhbət gedir. Deyir ki, kim ki hörmət etmir. Heç vaxt hörmət, ona heç vaxt hörmət edilməyəcək. Yəni, o hörmət edilməyəcək. Birinci tərəfi məlumda, ikinci tərəfi məşğulda yazacaqsan. He who never respects is never respected. Başa düşdüm, anladım mənim. Tamam. 35 də var idi. Hə, mənim 35 də var. This simple fact. Yox, nənə, bizə də deməyin. Nənə, deməyin. Yox, nənə, deməyin. Kapitan. Mən for olan yerdə bitmiş zaman tələb olunur. Orada da bir dənə bitmiş həzmindir də. Şəhəm, bildi. Baxın, görsünüz, burada məhçulda həm D məhçuldur, həm G məhçuldur, həm A məhçuldur. Artıq baxacaq zamana, hansı zaman lazımdır bizə. For many years, uzun müddətdir, uzun illərdir. Növbəti sual uşaqlar, digər tələbələr yoxdur sualınız? How old, bir neçə yaşım var idi bu şəkil çəkiləndə? Birinci tərəfdə... Mən deyini götürmüşdüm, yeni götürməmişdim. Bax, zaman budaq cümləsi, nə bax? Bir tərəfi sən indikdə, bir tərəfi keçmişdə yazıb. Onda belə olur. Bu şəkil çəkiləndə sənin neçə yaşın var? Neçə yaşın var idi? Keçmişdə çəkilib şəkil. İkisində keçmişdə olmalıdır. Aha. Həm zaman budaq cümləsi, həm də tərcümə ilə. Bu şəkil çəkiləndə artıq şəkil keçmişdə çəkilib. Düzdür? Sənin neçə yaşın var? Neçə yaşın var idi? How old are you deyəndə indiki yaşını soruşun. Aydın. Bir də məlimə 30-a baxa bilərik. Mən orada D götürmüşdüm. Cavab səhv çıxıb. D. Love was considered the finest thing in the world. Aha. Bilsən orada D niyə səhvdir? D əslində məhçul növdü düzgündür. Amma keçmiş zamanda yazmarıq.
Deyir ki, dünyada ən yaxşı, sevgi dünyada ən yaxşı şey kimi şey hesab edilir. Yəni, umumi cümlə, daha hazırda da odur da. Sən keçmişdə nə yazırsan ki? Mənim əslində bunu mən də səhv götürmüşdüm. Sonra düzəltdim. Niyə? Çünki mən considered olardı da keçmiş olsaydı, əgər özümü götürmüş olsaydı. Yo, elə ikisi də say da deyildi. Düzgün məçhul növdür. Amma biz common... Yo, onu demirəm, mənim, onu demirəm. Deyirəm ki, əgər ki, bilirəm C variantı da D variantı da. Sadəcə deyirəm, əgər D variantı olmuş olsaydı, onda birinci cümlə var ya, adi nəqli cümlə. Orada consider olmazdı da, axırında ed olardı, keçmiş zaman olardı. Keçmiş zamandır da, onsuz da. Keçmiş zaman deyil axı, elə ki, indiki zamandır. Ya da bir dənə xəbər var, o da is considered, was considered. İkisi də düzgündür, biri indiki zamandır, biri gələcək zaman, keçmiş zaman məşğuludur. Söhbət burada nədir uşaqlar? Niyə si olur, deyə olmur? Common sentences deyə bir ifadə var ingilisində, ümumi cümlələr. İndiki present simple-da, məsələn, su 100 dərəcədə qaynayır. Bu keçmişdə də su 100 dərəcədə qaynayırdı, indi də 100 dərəcədə qaynayır. Biz bunu yazırıq present simple-da, past simple-da yazmırıq. Eyni şəkildə bu cümlədə də. Deyə sevgi ən yaxşı şeylərdən biri hesab edilir. Keçmişdə də belə idi, indi də belədir. Keçmişdə sevgi yaxşı. Mən əslində başqa bir şey deyirdim. Mən bir siz nə demək istəyirəm? Bu consider sözü var. Bu söz keçmişdə necə olur? Considered ilə id ilə. Bunun qaydalı feildir. Participle to-da considered-di, keçmiş zamanda considered-di. Yəni axırında id olur da keçmişdə. Aha, mən də deyirəm ki, mən nəqli cümlədə bu bizə indiki zaman şəklində verib, düzdür? Keçmiş zaman olsaydı axırında id olardı. Məçhul növ də axı, sadə cümlə deyil axı, bu məlum növ deyil axı. İkisi də məçhul növdür. Mən o söz şeydən danışmıram ki, mən nəqli cümlənin özündən danışıram. Mən məçhullardan danışmıram. Aa, burada cümlənin əvvəlində verib testin. Mən onu görmürəm bəyə. Hə, mən elə bir onu deyirəm ki, əgər o keçmişdə olsaydı, id olsaydı, o söz götürə bilərdi. Əgər götürmürsə, deməli elə present simple-la götürürük, izlə götürməliyik. Mədinənin demək istədiyim, mən qısaca deyim, çox uzatdıq bu testi. Cümlədə testin əvvəlində cümlə verib elə, məlum növdə olan cümləni verib, mən onu görməmişəm. I consider, mən hesab edirəm. Yəni, indiki zamanda olduğu üçün məçhulunda indiki zamanda yazacaq. Aydında ona görə də say olur. Amma bizim dediyimiz məna da düzgündür. Yəni, bu common sentence olduğu üçün biz bunu present simple-da yazacaqdıq. Yəni, keçmişdə də ola bilməz ki. Keçmişdə mənaca düzgün deyiləm, sevgi əvvəllər ən yaxşı şey hesab edilir, edilirdi. İndi edilmir. Bu cümləni keçmişdə yazmaq biraz məntiqsizdir. Bayaq dediyim nümunə, yəni, su 100 dərəcədə qaynayır, düzdür. Biz bunu işlədirik present simple-da, bu sadədə. Keçmişdə də o cür idi, indi də 100 dərəcədə qaynayır su. Bu cür ifadələri, yəni... zamanla bağlı olmayan cümlələri, ifadələri biz işlədirik present simple-da. Və yaxud məsələn, atalar sözlərdir, məsələlərdir. Biz bunları present simple-da işlədirik. Məsələn üçün, dünya günəşin ətrafında fırlanır, burada elə olacaq. Aha, present simple-da olacaq. Çünki daima bütün kainət boyu bəl-bəl olub da, yox. Bəli. Zamanlarda keçəcəyik onları da. 39-a baxa bilərik müəllimə. 39. George told me about the incident at dinner. Aha, burada artıq cümləni gördüm. Deməli, nə deyir? George mənə... axşam yeməyində mənə hadisə, qəza barəsində məlumat verdi. Düzdür, told me about. Nədir burada? Cümlənin tamamlıqlarını tapmalıyıq. Deməli, nədir cümlənin tamamlığı? Me-dir. Me. Bir də nədir? About the incident. İki dənə tamamlığımız var. A-ya baxaq. I told about the incident at dinner. Cümlədə ümumiyyətlə məçhul növ yoxdur. To be plus participle to. Struktur var. Yoxdur. Getdi. B-yə baxaq. George was told. To be plus participle to var. Yəni, məçhulun strukturu. Amma George-u yenə müqtəda yazıb. Məlumda müqtədadırsa, məçhulda müqtəda olanmaz George. Getdi. C-yə baxaq. I was told about the incident at dinner. Düzgün məçhul növdür. Mənə danışıldı, I was told to be plus participle to. Me də burada nə idi? Tamamlıq oldu müftada.
Deyə baxaq. About the incident told at dinner. Olmaz. Cümlədə ümumiyyətlə nə yoxdur? To be plus participle to. Yeyə baxaq, yey nə səhvdir? I was told me. Mənə danışıldı, mənə. Orada me-nin yeri var. Me-ni artıq mübtəda eləmişik. Yenidən yazmağa ehtiyac yoxdur. Getdi. Məsələn, the incident-ı çevirsəydik mübtədaya nə yazacaqdı? The incident zamanımız deməli keçmiş zamandır was told about at the dinner. The incident was told about at the dinner. Və yaxud da the incident was told about me at the dinner. Aydındır. Mütləq şəkildə to be plus participle to olmalıdır. Müəllimə, sözünü heç vaxt ata bilmərik də elə. Necə? Sözünü heç vaxt ata bilmərik də. Söz önünü? Hı-hı. Söz önünü baxaq burada görə ata bilir. The incident was told. Məsələn, ata bilərik. Amma cümlədə verib, daha bu cümləni verib bizə o da about-u mütləq işlətməliyik. Məsələn, burada about-u əvvəldə yazmalıydıq əslində. Çünki niyə? About burada told-a yox, accident-a aiddir. About the accident, deməli, qəza haqqında danışıldı. About the accident was told me. To me. Demişdik, ikinci tamamlığı mübtədə eləyəndə, birinci tamamlığın qarşısında söz önü yazmalıyıq. Aydındır. Eşidirəm növbəti sualınızı. Qırxə kimi uşaqlar? Yoxdur sual? Yoxdursa tez işləyək. Tamam. Uşaqlar, testi atdım. Söz testi 5. İçdiyin yoxlayaq. Bəli, bitirilmiş. Ha. Yoxlayaq. Deməli, 1Y. Uşaqlar, orada 7 düzgündür. B variantı da düzgündür. B-Y. 2-S. 3-Y. 4-1-3. 5-D. 6-2-4. 7B Bakı 8Y 9S 10Y 11A 12 2 3 13 4 14 Bakı 15 1A 2S 3D 16A 17D 17 10 yox bir dəqiqə 17D 18 19 Bakı 20D 21 Bakı 22S 23D 24 Bakı 25A Var sualınız? 12 12 deyir don't drink alcohol yəni alkohol bizim dönə spirtli içki də içmə çünki niyə içməsin kimsə içkini it doesn't treat all your illness
Virus sənin xəstəliyini müalicə etmir. Deməli, iki deyə logical düzgün. It destroys all your organs. Deyil, bütün orqanlarını məhv edir. Bir də üç. It's helpful for your health. Deyil, sağlamlığın üçün xeyirdir. Logicaldır bu. Xeyir. It is recommended by the Ministry of Health. Deyil, sağlıq, sağlamlıq nə deyək? Tövsiyə eləyir, deyir. İçki içməyi tövsiyə edərlər? Yox. 2 və 3. Növbəti. Aha, uşaqlar, workout sözü nə isə həll etmək, işi öhdəsindən gəlmək, o mənada işlənir. Burada deyir, mənə kömək eləyə bilərsən, I can't work out how to start this machine. Deyir, bu maşını işlətməyi bacara bilmədim, öhdəsindən gəlmədim. Olacaq work out, D variantı. Bir de 25. 25. Aha, qapını döyərlər də, düzdür, qapını döyməkdə nokti dordur. Doorbell zəng deyil ki. Zəngi basıram. Push yazmışdınız. Mən push yazdım, push da doğru. Mən də push yazmışdım. Doorbell several times. Yox, zəng, olar ya əslində. Knock döymək də əslində, knock həm də basmaq da işlənir də, sinonim kimi. Qapı olduğu üçün knock götürüb, amma push da yaza bilərsiniz. Başqa var sual? Yoxdursa, dedin ki, işləyək. Deməli. İşləyən uşaqlar, dedin ki. Mədinə, sənin sualın var idi testdən? Hə, mənə var idi. Sadəcə internetimiz getdi, çıxmaq məcburiyyətində qaldım. Tamam, ver suallarını. Aha, mənə verim. İki dənə idi deyəsən, hə, iki dənə deyəsən. Mənə, biri 8-di, bir də 19. 8. Logical correct deyir. Nə yazmışsın 8-ə? 8-ə heç nə boş qoymuşam. Düzgün iki mürəkkəb cümlələrdə iki cümlə arasında əlaqə olmalıdır. Məsələn, cavab burada 7. We were pleased that. Deyir, biz xoş idik, yəni sevinirdik ki, a few trees were planted in our orchard. Bizim bağımızda bir neçə ağac əkildi. Düzgün məntiqi cümlədir. Baxa, məsələn, deyir. Most of the people who are praised for their achievements always commit suicide. Suicide özünü öldürməkdə intihar. Uh-huh. Bir çox insanlar, hansılar ki, öz uğurlarına görə təriflənir, always commit suicide, intihar eləyirlər. The best friends always forget each other in any cases. Any case istənilən halda deyir. Deyir, ən yaxın dostlar həmişə... İstənilən halda unudurlar da bir-birini. Olmaz axı, ən yaxın dostlar olmaz. Məntiqlə unumuruq, ən yaxın dost deyir, the best friends. Baxa, millions of people can breathe easily because of emissions, gas and smoke. Deyir, milyonlarla insan rahatlıqla nəfəs alır, qaz, smoke. Duman tüstü. Aha, duman tüstüyə görə rahat nəfəs alırlar.
Çaktı bu. To quit smoking isn't very profitable for your lungs. De, sigara çekmeyi saxlamaq sənin lung ağciyərdir də. To quit smoking. Aha, sigara çekmeyi dayandırmaq ağciyərlər üçün faydalı deyil. Aslında nə olmalı idi? Faydalı. Faydalı olmalı. Mən bir də 19. We are going on a Eurovision team congress in 5 weeks. 19'a cevap ne olur? Bilmiyorum. Yani qeyd eləməmişəm. Çıx qoymuşam. Holiday. Tur ola bilər. Visiting 11 countries in 5 weeks. Burada büyük ihtimal tur çıxır cevap. Çünkü ikinci cümlədə deyir 11 ölkəni 5 həftəyə 11 ölkə gəzmişik. Yani tur ola bilər də. Hə, mənim. Onu belə çıxır. Onu tur işlənməz amma. Mən axı mən voyage yazmışam ama bilmirəm çıx qoymuşam yanına çünki o da səyahət kimi gedir axı deyə düşündüm. Ya hamısı səyahətdə. Burada holiday idi, tətil səyahət olar, voyage də olar, vacation da olar. Burada prosto ikinci cümlədə deyir ki, 11 ölkəni 5 həftəyə gəzmişik. 11 ölkəni də 5 həftəyə gəzmək qısa bir müddətdir. Ona görə tur daha uyğun olacaq orada. Mənə flight da ola bilər də gələ tezdirsə. Qoyun ona flight olmaz. Flight uçuşdur. Uçuşdur. Reading qatmışam. İşlə onu. Aha, işləyəm mənim.
Uşaqlar yoxlayaq. Deməli. Reading 6-nı işlədik, düzdür biz. Uşaqlar, bütün variantlar D olacaq. 1-dən 5-ə kimi. Hamısı D-dir. Var nəsə sualınız readingdə? 5. Məndə 5 yediniz. Cavabı olmayan sualı istəyir. 5 yazmışsan, what causes illnesses? Deyir, xəstəliklərə nə səbəb olur? Düzdür. İndi birinci abzasa baxaq. Sonuncu cümləyə bax. Not drinking enough water can cause headaches, dry skin and other illnesses. Deyir, kifayət qədər su içməmək baş ağrısına, quru dəriyə və digər xəstəliklərə səbəb olur. Baş ağrısı da dərinin quruluğudur. Bunlar özləri bir xəstəlikdir. Adlarını çəkir. Deməli, yeni cavabı var. Deyir, deyir, how much water do we lose every day? Tekstdə bizə gün ərzində nə qədər su içmək lazımdır, onu deyir. Amma nə qədər, nə qədər miqdar su itiririk, onu demir. Düzdür? Məsələn, ikinci abzasda birinci cümlədə. İçmək, deməli, gün ərzində içdiyimiz miqdarı deyir, amma itirdiyimizi demir tekstdə. Cavabı olmayan variant deyə olacaq. Başqa var sualınız? Tamam. Bir dənə də sinonim antonim işləyək, sonra bitirək dərsimizi. Eşitirəm, var başqa sualınız? Altıncı qrupdakı uşaqlar, əgər suallarınız bitibsə, tərk eləyə bilərsiniz dərsi. Ev tapşırıqlarınızı yazacağım. Mənim 6-cı testdə antonim istəyir, amma hard-da difficult götürür. Hard-da difficult götürür. Yəqin səhv gedib orada. Baxın, 6-da hard-da difficult. Ay, səhv gedib o. Difficult əvəzinə easy olsun onda.
Başka düzgün variant var orada harda? Yok. Uşaqlar, var başka sualınız? Beşinci grup. Yoxdursa sonlandıraq dərsimizi. Yox. Tamam. Yox. Uşaqlar, dərsi sonlandıraq. Gələndə görüşürük. Sağ olun, Məmə. Sağ olun. Bir tapşırığınızı yazacağım. Sağ olun. Bir sualı var idi, yoxsa? Yox, yox idi. Tamam.